O anasına sual verir. Ana, sənin neçə oğlun var? Anası Elmira xanım deyir. 3 oğlum. Ana, məni unut. Mən torpağın oğluyam. Bugün onun həm doğum günü qeyd olundu, həm də şəhid olduğu gün. İrvin Əbülfəz oğlu Abdurrahmanov 1996-cı il oktyabrın 1-də Qəbələ rayonunun Əmirvan kəndində anadan olub. 2003-2014-cü illərdə Əmirvan kənd tam orta məktəbində təhsil alıb. İrvin Abdurrahmanov 2014-16-cı illərdə Azərbaycan Silahlı Qüvvələrinin Kəngərli rayonunda yerləşən İnsaylı hərbi hissəsində müddətli həqiqi hərbi xidmətdə olub. 2017-ci ildən isə müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu idi. Azərbaycan ordusunun giziri olan İrvin Abdurrahmanov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələr tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Cəbrailin və Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. İrvin Abdurrahmanov oktyabrın 2-sində Füzuli döyüşləri zamanı şəhid olub. Bugün İrvinin həm doğum günü qeyd olundu, həm də şəhid olduğu gün qeyd olundu. İrvin yaşasaydı, 26 yaşını qeyd edəcəkdi. İrvin Abdurrahmanovun məzarı başına demək olar ki, Respublikanın hər bölgəsindən insanlar toplaşmışdı. Tədbirdə onun ailə üzvləri, kənd sakinləri, şəhid ailələri, qazilər, döyüş yoldaşları. Həmçinin rayon ictimaiyyəti iştirak ediblər. İlk olaraq tədbirdə İrvin Abdurrahmanovun xatirəsi anılıb və onun ruhuna dualar oxunub. Tədbirin aparıcısı Mehman Şəfiyev İrvin Abdurrahmanovun döyüş yolundan danışdı və onun məğrur baxışlı video görüntülərindən söz açdı. Daha sonra tədbirdə şəhid İrvin Abdurrahmanovun atası Əbülfəz Abdurrahmanov çıxış edərək İrvinin uşaqlıq illərindən və həyat yolundan danışdı. İrvin Abdurrahmanovun atası Əbülfəz dayı qəhərlənərək oğlunun ondan ata, bismillah eləmişik, mənə xeyir dua ver deməsindən də söz açdı. Oğluna xeyir dua verərək Allah sizləri qorusun deyib onu döyüşə yola salıb. Əskəri xidmətini Naxçıvanda başa vurdu xüsus təyinatlarda öz istədiyi kimi. Və ondan sonra gəldi müəyyən qədər bizim yanımızda oldu və istədi ki, yenidən hərbiyə getsin. 2020-ci il idi, avqust ayında toz hadisələrindən sonra bir gün xırda kiçik bir klip hazırlayıb anasına göndərdi bir mahnı. Anası mənə göstərdi ki, nasıl Elvin belə deyir, göndərir, bu nədir, ağladı biraz açıq, mən də pis oldum. Dedim, əşin, zərəl yoxdur, uşaq yəqin özünə seyir, baş qoşma, fikir verin, dedim, əşin, işini boş şey, əhəmiyyət vermə. Demə, həmən özü üçün, elə bir sanki hər insan öz ölümünü, öz gələcəyini, düzdür, taliyə yazan Allahdır, elə bir öz taliyini özü bilirmiş. Daha sonra İrvin Abdurrahmanovun anası Elmirə Abdurrahmanova çıxış edərək oğlunun qəhrəmanlıqlarından bəhs edib və İrvinin ailəsinə, yaxınlarına qarşı çox intizamlı olduğunu bildirib. Sonra şəhid ailələri çıxış edib. Şəhadəti mübarək deyirəm balama. İstədiyi elə bu idi. Yəqin ki, hər şeydən öncə, hər şeydən çox şəhadəti arzuladı və şəhadətlə boğuşdu. Cənnəti mübarək olsun. Bütün şəhid balalarımızın ruhları qarşısında baş əyirəm. Məni tək qoymayan şəhid analarının qarşısında, onların evladlarının ruhu qarşısında baş əyirəm. Sonra şəhid ailələri çıxış edib, onlar İrvin kimi oğullarla fəxr etdiklərini və Allahdan bir də müharibənin olmamasını, ölkəmizin daim sülh içində olmasını arzu ediblər. Sonra Bakı şəhəri Nizami rayonundan gələn müəllim və şagird heyəti çıxış ediblər. Məktəbin sinif müəllimi bildirib ki, onların məktəbində 46 sinif otağı var. Onlardan biri də İrvin Abdurrahmanovun adını daşıyır. Onlar hər sinifə girəndə İrvinin xatirəsini anırlar. Məktəblər şeir nümunəsi səsləndirdikdən sonra şəhid İrvin Abdurrahmanovun anım tədbiri şəhidin yaşadığı evinin qala divarında şəhidin şəkili əks olunmuş abidənin açılışı ilə baş tutmuşdur. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib, daha sonra şəhidlərin xatirəsi
bir dəqiqəli sükutla yad edilmişdir. Sonra tədbirin aparıcıları ilahiyyatçı Mehman Şəfiyev və tanınmış jurnalist Səbinə Mirzəqızı şəhidlərin xatirəsinə şeir nümunələri səsləndiriblər. Daha sonra şəhid Elvin Abdurrahmanovun ailə üzvləri şəhidin adına ucalmış kompleksin açılışını ediblər. İsimsiz korkuları katmadım yüreğime, en beyaz uğruları yaşadım ölümüne. Vatan torbağına koyduğun çal, uğurlar olsun, en yüksek zirveden uçadır başım. Cennetteki doğum günün mübarek, can alıp can veren şehit kardeşim, can alıp can veren Elvin kardeşim. Ondan sonra tədbirdə iştirak edən qazilər, şəhid ailələri, döyüş yoldaşları və rayon ictimaiyyətinin nümayəndələri çıxış edərək Elvin Abdurrahmanovun qəhrəmanlığından söz açıblar. Tədbirdə şəhid Elvin Abdurrahmanov, şəhid Hakim Baxışov, şəhid Ümman Əmrasanovun ailələrinə Palmalı Şirkətlər qrupunun rəhbəri Mübariz Mənsimovun adından Xarı Bülbül simvolu hədiyə olunub və şəhid Elvin Abdurrahmanovun komandiri Polkovnik Leytinant Anar Əliyevin həyat yoldaşı adından şəhid Elvin Abdurrahmanovun anasına şəkil hədiyə edilib. Sonra məktəblilər şeir nümunələri səsləndiriblər. Şəhid Elvin Abdurrahmanov Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Elvin Abdurrahmanov ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Cəbrayılın azad olunmasına görə və Azərbaycan bayrağı ordeni ilə tətif edilmişdir. Biz də Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkəti olaraq şəhid Elvin Abdurrahmanova Allahdan rəhmət diləyir, yaxınlarına bol-bol səbir arzu edirik. Aydan Həmidqızı, Mehdi Abbasov, Qəbələ TV.